Gəl hələ parla. Bakı iş axtarmağa gələn Lerik sakini 38 yaşlı Fərman Məlikov asan qazanc yolu seçsə də sevdası baş tutmayıb. Sabunçu rayonunun Ramana qəsəbəsində qohumların evində yaşayan Fərman Şuşa şəhərciyi kimi tanınan ərazidə oğurluğa başlayıb. Evlərin boş olduğunu yəqin etdikdən sonra içəri daxil olaraq əlinə keçən aparıb. Əsasən məişət əşyaları oğurlayan Fərman əməllərinin üstünü Sabunçu rayon polis idarəsinin 12-ci polis bölməsinin əməliyyatçıları açıb. Onun keçmişi ilə bağlı bəzi məqamlar da üzə çıxıb. Keçirilmiş əməliyyat tədbirləri nəticəsində müəyyən edilmişdir ki, Məlikov Fərman Şirməmməd oğlu 12-ci polis bölməsinin inzibati ərazisində 4 cinayət faktı törətmişdir. Bundan əlavə müəyyən olunmuşdur ki, Fərman Məlikov Lerik rayon polis şöbəsində oğurluq etdiyi üçün axtarışdadır. Yəqin ki, başqasının evində mətbəx mebelini öz dədəmalı kimi təqdim etmək, müştəri tapıb satmaq hər oğurlunun ağlına gəlməz. Amma Fərman Məlikov bunu da edib. Soxulduğu evdə mebeli görən saxlanılan şəxs ona müştəri tapıb və öz şəxsi əşyası kimi təqdim edib. Danışdım sexlə, gəldi özü sökdü, vurdu maşını apardı ki, sataram, aqsabı və pulu verərdim. Yaxınlaşanda həmin sex düzəldi, o həmin ki, adam orada... Kuna mebel düzəldən yox idi, başqa bir adamdı. Zəngləşdi, sonra o gəldi. Gəldiyindən sonra sabahsı günü görüşdü. Dedi, gəlib baxa bilirsə, biçərəm. Ondan sonra baxdı, gəldi, görüşü belədir, söktü, getirdi, qoydu sexdə. Yəni, öz evim kimi onu təqdim edəmişəm. Sabunçu rayonunda da oğurluq hadisəsi baş verib. Naməlum şəxslər evdən 50 min manat dəyərində qızıl zinət